ATV xəbərə baxırsınız. Bugün görkəmli avtomoloq, qayğıkeş ana, vəfalı həyat yoldaşı özündə bu nəcib xüsusiyyətləri birləşdirən akademik Zərifə Əliyevanın anadan olmasından 101 il ötür. Dünya işığına möhtac qalanların gözlərinə nur bəxş edən həkimin Azərbaycan avtomologiyasının qazandırdığı nailiyyətlər daim xatırlanmağa layiqdir. Zərifə Əliyeva haqqında söhbət açılanda yada ilk işıq düşür. Ona görə yox ki, Zərifə xanım həkim kimi gözlərə nur verirdi. Onun yaşadığı ömür də bir işıq mücəssiməsi idi. Görkəmli avtomoloq Zərifə Əliyeva o dövrlərdə geniş yayılan traxoma xəstəliyinin qarşısını almaqda xüsusi xidmət göstərib. Böyük alim yalnız çalışdığı institutda fəaliyyət göstərməklə kifayətlənmirdi. O, ölkənin şəhər və rayonlarını bir-bir gəzərək xəstəliyin yaranma səbəblərini araşdırırdı. Baş həkim məni dəvət elədi. Dedi ki, bu dəqiqə Zərifə xanım gələcək. Və siz onunla işin zavoduna gedəsiniz. Və yolda o məndən bəzi məsələlər soruşdu. Kim sən, nə işləyirsən, o zavodu necə tanıyırsan? Və gördüm ki, bu ünsiyyəti elə qurdu ki, elə bil ki, bir neçə illərdir biz bir-birimizi tanıyırıq. Hər dəfəsində o mənə elə münasibət göstərirdi ki, mən fikirləşirdim, görəsən dünyada belə insan təkrarı varmı? Kiçik tibbçisi olsun, tibbçisi olsun, həkim olsun, kim olsun, onlarla birlikdə hamısı kimi özünü aparardı. Əlindən gələni, hər bir ona müraciət edənə o dəqiqə çalışırdı, kömək eləsin. Apardığı elmi tədqiqatlar da insanpərvərliyə bağlıydı. Kondisioner zavodunda əməliyyatlar aparmaq üçün şöbə də yaratmışıq. Yəni, insanlara yaxın olsun, mümkün qədər öz xalqına öz yardım əlini uzada bilsin. Zərifə Əliyeva həm də Ulu Öndər Heydər Əliyevin ən vəfalı silahdaşı idi. Azərbaycanı qaranlıqdan işığa aparan Heydər Əliyevin də yoluna işıq saçırdı. Zərifə xanım oğlu İlham Əliyevin məsuliyyətli, ürəyi hər zaman xalqı vətəni ilə döyünən vətəndaş kimi yetişməsinə xüsusi diqqət yetirirdi. Bu tərbiyənin nəticəsidir ki, İllər sonra Müzəffər Ali Başkomandan İlham Əliyev Azərbaycan xalqının vətən həsrətinə son qoyaraq ərazi bütövlüyünü tam bərpa etdi. Bununla da ata vəsiyyətini yerinə yetirmiş oldu. Zərifə Əliyeva nəcib əməlləri, örnək davranışları ilə könüllərdə işıq yandırıb. Ölkəmizə Prezident İlham Əliyev kimi qəhrəman övlad bəxş edib. Bugün dünyada baş verən geosiyasi problemlər, münaqişələr fonunda Azərbaycan dünyanın aparıcı ölkələrindən birinə çevrilir. Mühüm söz sahibidir. Dünyanın ən mühüm tədbirləri ölkəmizdə işğaldan azad edilən ərazilərdə keçirilir. Sözsüz ki, bugün həm Ulu Öndər Heydər Əliyevin, həm Zərifə xanım Əliyevanın da görmək istədiyi Azərbaycan budur. Ülker Əliyeva, Elvin Muradov, Şəhriyar Rəhmədli, ATV Xəbər.